İran Xarici İşlər Sözcüsü Səid Xətibzadə bugün keçirilən mətbuat konferansında Azərbaycan-İran münasibətləri ilə bağlı ünvanlanan sualları cavablandırıb. Unikalor xəbər verir ki, Səid Xətibzadə iki ölkə münasibətlərinin dostluq məntiqinə tabi olmasından danışıb. İranı narahat edən məsələlər də deyilib və bu da İran və Azərbaycanın yaxşı əlaqələri və qonşuluq münasibətləri çərçivəsində bildirilib. Bakıdakı dostlarımız da deyiblər ki, bizim bu narahatlığımızı aradan qaldıracaqlar. Bəzi məqamlar və mövzularla bağlı Azərbaycan tərəfindən gözləntilərimiz var idi. Həyata keçirilməyib. Bizim Azərbaycan qarşısında rəftarımız qardaşca olub, deyə İran Xarici İşlər Sözcüsü əlavə edib. Səid Xətibzadə İran hava məkanının Naxçıvana hərbi yük aparan təyyarələr üçün bağlanılması ilə bağlı xəbərlərə də münasibət bildirib. Biz hava məkanımızı Azərbaycanın üzünə heç vaxt bağlamamışıq. Quru yollar da açıqdır, mübadilə və get-gəl var. İki tərəf üçüncü qüvvələrin əlaqələrə mənfi təsir göstərməsinə icazə verməməlidir.